Qadınlardan ibarət güləş millimizin üzvü Maria Stadnik Poland Open turnirində qızıl medal qazanıb. 50 kilogram çəkidə çıxış edən Maria, Polşanın paytaxtı Varşavada keçirilən yarışda ardıcıl olaraq Kanadalı Katie Duchak, Polşalı Amanda Tomczyk və Kanadanın digər təmsilçisi Madison Parksatuşla qalib gələrək finala yüksəlib. Həlledici görüşdə isə yerli idmançı Anna Lukasiakı 7-0 hesabı ilə məğlub edən Stadnik fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Qeyd edək ki, yarışda qızıl medal qazanan Maria Stadnik həm də 2 qat dünya çempionudur. Bundan başqa o, Bakı və Minskdə keçirilən Avropa oyunlarında, habelə 2017 və 2021-ci il İslam Həmrəyliyi oyunlarında qızıl medala yiyələnib. Əlavə edək ki, Maria Stadnik London 2012 və Rio 2016 yay olimpiyadalarında gümüş, Pekin 2008 və Tokyo 2020 turnirlərində isə bürünc mükafatın sahibi olub. Xatırladaq ki, Poland Open turnirinə iyulun 30-da yekun vurulacaq.